Əsmal rayonunun Abbas Mirzə Şərifzadə küçəsində yerləşən marketlərdən birinin içində quraşdırılan ödəmə terminalından oğurluq edilib. Naməlum şəxs marketə daxil olaraq terminalı sındırıb və oradan 3500 manat oğurlayıb. Məlumat daxil olan kimi Əsmal rayon polis idarəsi və 29-cu polis şöbəsinin əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib. Araşdırma zamanı məlum olub ki, ödəmə terminalından oğurluq həmin marketdə nəzarətçi işləyən Oğuz rayon sakini Müşfiq Lətifov tərəfindən törədilib. Əməliyyat zamanı həmin şəxs saxlanılıb. Müşfiq Lətifov ifadəsində iş saatı sona çatdıqdan sonra özündə olan açarla marketə daxil olduğunu və ödəmə terminalındakı pulları ələ keçirdiyini bildirib. Oğurlanan pulların bir qismi saxlanılan şəxsdən aşkar olunaraq maddi sübut kimi götürülüb. Bizim market inşaat sıramətrosu girmişəm. İki dənə aparatı, milyon aparatını, ekspres aparatı girdim. Pul qabları götürdüm, çıxdım. Daha sonra polis əməkdaşları tərəfindən tutuldum. Saxlanılan şəxs barəsində 29-cu polis şöbəsində toplanan materiallara hüquqi qiymət verilməsi üçün Həsəmal rayon polis idarəsinə göndərilib. Araşdırmalar davam etdirilir.